بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي اللهم وفِر حظي فيه من النوافل وأكرمني فيه بإحضار المسائل وقرب فيه وصيلة إليك من بين الوسائل يا من لا يشغله إلهاه الملحين آمين يا رب العالمين الله السلام عليكم siz, أعز دير محترم tamazaşçılara. Rəbbimizə bu günümüz üçün sonsuz həmdələr, sənalar, şükürlər olsun. Doğrudan da Allah, o uca, yenilməz, qüvvət, qudret sahibi olan ulu tanrımız boynumuza minnət qoyaraq, ömürdən möhlət verərək bu gün bir daha sizinlə qarşılaşaraq İlahi çalamları bölüşməyi və xüsusilə günün duasının izahını sizinlə paylaşmağı bizə lütf etmiş. Biz bunun üçün nə qədər təşəkkür etsək, yenə də azdır. Bəli, bu gün mübarək Ramazan ayının 28-ci günü sizinlə yenə bir arada günün duası və izahı haqqında tanışacağıq. Adətə üzrə ilk öncə günün duasının hərfi tərcüməsi və sonra müxtəsər izaha haqqında danışırıq. Allahumma waffir hazzi fihi minan nawafil. Ey mənim Allahım, bu gün məni öz vəzifəmdən artıq müstəhəb əməlləri yerinə yetirməyə müvəffəq et. Wa ukrimni fihi ihtar al-masael ey menim Allahım belə bir gündə bütün vəzifə və məsuliyyətlərimə hazır olaraq əməlləri yerinə yetirməyə müvəffəq et deyə Allahdan istəyirəm və qərr fihi vasiləte ileyke min bayn al-vasa'il ya man la yeshqaluhu ilhahul mulihin belə bir gündə sənə yaxın edən vasitələrin daha yaxını olanını mənə yaxınlaşdır deyə Allahdan istəyirik. Ey istəyə olanların ısrarı və çox təmənna etmələri onu haqqdan geri qoymayan Allah. Bəli əziz tamaşaçılarımız, keçən günlərin dualarında olduğu kimi biz də bu günün duasında Allahımızdan 3 dua istədik. İlk öncə Allahumma waffir hazzī fīhi minan nawāfil. Belə bir gündə Allahım məni öz vəzifəmdən artıq müstəhəb əməlləri yerinə yetirməyə müvəffəq et. Bu 1. Wa akrimnī fīhi bi iḥṭār al-maṣā'il. Belə bir gündə bütün vəzifə və məsuliyyətlərimə hazır olub əməlimi yerinə yetirməyi mənə cərahət etdiyə Allahdan istəyirik və 3-cü cümlədə vəqər Va fihi vasilati ileyke min baynil vasail belə bir gündə sənə yaxın edən vasitələrin daha yaxını olanını mənə yaxınlaşdır deyə Allahdan istəyirik. Bəli, əziz tamaşaçılarımız. Biz vacibatla yanaşı ilahi tərəfindən bizə vacib olan əməllərlə yanaşı müstəhəb bəyan edilən əməllərlə də məşğul olmalıyıq. Yəni əgər namaz vacibdirsə, gündəlik namazlar bizə vacibdirsə, müstəhəbbi namazlar var, onların nafilələri var. Xüsusilə gecə namazı var ki, haqqında söylənilib, insana nuraniyyət bəxş edər, insana əzəmət bəxş edər. İnsanın əxlaqına bilavasitə onun davranışına təsir, müsbət təsirini göstərər. Biz bu günün duasında Allahdan istəyirik ki, Allahumma waffir hazzi fihi minan nawafil. Ey Mənim Allahım, belə bir gündə məni öz vəzifəmdən artıq bəyənilən əməlləri yerinə yetirməyə müvəffəq et. Məsələn, insanların çətin işlərində onlara yardım olmaq. Yolun çəkilməsində, quyunun qazılmasında, xəstəxananın, məktəbin, elm tədris mərkəzlərinin ocaqlarının tikilməsində biz bütün bu kimi gözəl bəyənilən əməllərdə Allahdan biz güç qüvvət istəyirik. Yəni Allahım Belə bir gündə mən təkcə sənin vacib əməllərinlə kifayətlənməyim. Mənə o gücü, o qüvvəni ver ki, vacib əməllərdən əlavə olaraq mən sənin bəyəndiyin işləri, bəyəndiyin aməlləri, küslülərin barışılması, ailələrdə olan yaranan soyuqluqların və qarşıdurmaların aradan qaldırılması üçün mənə güc, qüvvət ver ki, mən onlara yardımçı olum. و اكريمني فيه باحطار المصائل اي mem Allahım belə bir gündə əməlləri yerinə yetirməkdə öz vəzifəmdə məsuliyyətli olmağı və dəqiqliyi mənə icram etdiyə kəramət etdiyə Allahdan istəyir. Yəni insan çalışmalıdır, bütün işlərində diqqətli olsun. Yəni əgər insan dünyadakı işlərinin bir gün hesab kitabının olacağını düşünmüş olsa, o son dərəcə diqqətli olar. İmam Əleyhissalamdan Əl dünya haqqında soruşduqda həzrətin möhtəşəm cavablarından da ki, həzrət buyurur ki, mən necə bir dünyanı sizə vəsf edim, tərif edim ki, fi halaliha hisabun və fi haramiha iqabun. Onun halalının hesab kitabı var, haramının da əqabı, yəni əzabı var. Əziyyəti var. Odur ki, günün doğusunda istəyir Allaha dən ki, "Əkrimni fihi bi ihtar al-masail." Ey mənim Allahım, bu gün bütün vəzifə və məsuliyyətlərimi hazırlayıb əməl etməyi mənə kəramət etdiyə, yəni bütün işlərimdə mən diqqətli olum. Peyğəmbərimiz dünya haqqında nə buyurur? Küllə dünya kənnəkə təyişü əbədə və küllə axirət kənnəkə tamutə qədər. Dünyon üçün elə yaşa ki, sanki əbədi qalacaqmış kimi, axirətün üçün elə yaşa ki, sanki sabah öləcəkmiş kimi. Baxsaq, bu tərəfdən bir yerdə biz qalacağımızı düşünmüş olsaq, işimizdə gücümüzdə olmalı, amma sabah Elə, və bu gün etdiklərimizdən sonra sual olunacaq deyə biz işlarımızda diqqətli oluruq. Baxaq görək, adicə bir yerə səyahət eləyəndə və ya xot bir sənəd işi olanda bütün sənədlərin düzlüyünə diqqət eləyirsən. Əgər orada bir sənəd səhv olarsa, keçərsiz olarsa, sənin işün pozulur. İşün düşündüyün işlər hamısı ləğv edilir. Və Bu arada da biz etdiklərimizin hər birindən soruşulacağını unutmayaq. Və 3-cü hissəsində laqər fihi vasilati ileyke min bainil vasail ya men la yesqaluhu ilahul munhin. Belə bir gündə sənə yaxın edən vasitələrin daha yaxını olanını mənə ya yaxınlaşdır deyə. Yəni Allah'a yaxınlaşma vasitələri çoxdur. Amma biz Allahdan hansı yolla daha çox yaxın ola bilərsə, onu Allahdan istəyirik. Ya men la yashqahu ilahul mulkihin. Ey istəyi olanların ısrarı və çox təmənna etmələri onu haqqdan geri qoymayan Allah. Yəni baxsaq nə qədər gün ərzi Allahdan hacət diləyənlər var. Halət Allahdan dua istəyənlər. Yəni adətən görürsən, bir anda birinə bir neçə söz deyəndə həmin şəxs həmin o sözlərin hər birinin düşünməsində acizlik nümayiş etdirir, acizlik göstərir. Amma siz düşünün, bu qədər varlıq, bu qədər yaranmış. Yəni doğurdan da Bizim necə bir yenilmaz qüvvət, qüdrət sahibi olan Allahımız var ki, hər anın qəlbində istəkləri var. Ya dilinə gətirir, ya onu dilinə gətirmir. Çünki Quran-ı Kərimdə ayə varımızdır ki, Allah Taala buyurur: "İntubdu ma fi anfusukum taqfu, tukhfu, yuhasibukum bihullah." Əgər hər nəyi siz aşkara gətirsəzdə intubdu mafi enfusikum içinizdə canlarınızda olan hər nəyi var aşkar etsəniz də ya onu gizlətsəniz dilinizə belə gətirməsəniz yuhasibkum billah Allah onunla sizi hesab kitab eləyəcək. Məsələn mümkündür mən birinin haqqında pətcüman olub onun haqqında pis fikirlə düşüm aməllə məgətirməyim. Onun belə hesab kitabı olacaq. İnəllahi aləm mətoqfusudur. Allah insanların qəlbindən və fikrindən keçən hər bir şeydən ağahdır. Və hətta hər kəs öz əməlinin nəticəsini görəcək. Yəni Allah ona qiyamət günü göstərəcək etdiyi əməlləri. Çünki biz burada Allahdan istəyirik ki, sənə yaxın olan vəstəni mənə yaxınlaşdır. Yəni hansı yolla mən sənə yaxınlaşa bilərəm deyə onu mənə tanıd. Onu mənə nişan verdiyə ya mən layiq qaluhu ilahul mulkün. Ey arzu və istəyi olanların çox arzusu, təmənnası belə bu məsələdə onu geri qoymayan, onun fikirlərini, onun işlərini məşğul edib mane olmayan Allah deyə istəyirik. Və baxsaq Allah təala mübārek Zəzələ surəsinin 7-ci və 8-ci ayələrində buyurur: "Fəmən ya'mal misqāla zarratin khayrangan yahū." Hər kəs əgər o misqalın zərrənin ağırlığı qədər bir xeyir əməl etmiş olsa, Yaxşı iş görmüş olsa, Allah onu ona göstərər və onun mükafatını ona verər. Əgər növbətə ayədə buyurur: "Və kim bir zerrə pislik işlətsə, onu görər." Əgər zerrənin ağırlığı qədər, zərrə bildiyimiz kimi indi olduğumuz bir yerdə, siz olduğunuz yerdə milyonlarla zərrələr var. Biz qəbul edirik onu yalnız mikroskop öydücü vasitə ilə, alətlərlə və cihazlarla görmək mümkündür. Yəni onun ağırlığı qədər belə bizim yaxşı əməlimiz olarsa, o göstərilib bizə mükafatı verlər. Əgər pis bir əməlimiz olarsa, yenə də bizə göstərlər və onu bizə təqdim edib onun cəzasını bizə aid edəllər. Ona görə günün duasında biz Allahdan istəyirik və qarr fihi vasilati ileyka min baynil vəsail ya man la yashqaluhu ilahu'l mulushin. Son cümləsində ki, ey o Allah ki istəyi olanların ısrarı və çox təmənnası onu haqdan geri qoymayan Allah. Baxaq Bəzən insan Allahdan bir şey istəyir. O, elə bilər ki, onun xeyrinədir. Qurani-Kərimdə ayədə Allah Taala buyurur ki, bir çox işlər var ki, insanlar elə bilər onların xeyrinədir deyə istəyirlər, halbuki onların ziyanındır. Elə bir şeylər ziyanlar var ki, düşünür ziyanımadır, istəmir, amma halbuki onun xeyrinədir. Yəni nəyin bizə xeyirli və yazğanlı olmasını Allah bizdən daha gözəl bilir. Çünki o hər bir şeyə alimdir, hər bir şeyə xəbərdardır. Hətta İmam Əli aləyhissalamın belə bir kəlamı var. Buyurur ki, o çox məşhur kəlamdır ki, əgər لَفُقْ شُفَلْغَتَا أَن عَيْنِي əgər pərdə mənim gözümdən götürülmüş olsa Allah'a olan inamımda, etiqadımda zərrəcə nəsə dəyişməz. Yəni o qədər Allahı mən etiraf edirəm, o qədər əqidə ilə tanıyıram, möhkəm bir düşüncə ilə inanmışam. Buyurur ki, həyatda nələrinsə 100%, -100 alınacaqların alınmadığını gördükdə, nələrinsə 100%, -100 alınmayacağına əmin olduğumun alındığını gördükdə Nəticədə bunu anladım ki, həyatda işlər mənim iradəmlə yox, məni idarə edən varlığın iradəsi ilə idarə olunur. Ona görə burada yamən la yeşxəluhu ilhabul muləhin, ey istəyənlərin israrı və çox təmənnəsi olduğu halda onu bu işdə haqqdan geri qoymayan Allah Mənim həzadələrimi rəva etdiyə Allahdan istəyirik. Amin ya Rabbi alaməni.